Salam, Kanal 3-ün efirində xəbərləri izləyirsiniz. Əvvəlcə qısa xəbər başlıqları ilə tanış olaq. Paşinyan yenə Azərbaycan sərhədlərini pozdu. Milli Məclisin iclasında mübahisə. İkinci Qarabağ mitinginə icazə verilmədi. Deputatdan himlə bağlı qalmaqallı təklif. Milli Məclisin bugün keçirilən iclasında deputat Tahir Kərimli Azərbaycan himni ilə bağlı qalmaqallı təklif irəli sürüb. Deputat dövlət himninin həcminin azaldılmasını təklif edib. Tahir Kərimli dövlət himnini məsiyyəyə bənzədib. Deputat Tahir Kərimli Azərbaycanın dövlət himni ilə bağlı müzakirələr zamanı təkliflərlə çıxış edib. Millət vəkili Azərbaycan Respublikası dövlət himninin musiqisinin və mətninin təsdiq edilməsi haqqında Konstitusiya qanunu müzakirəsi zamanı himnin həcminin azaldılmalı olduğunu deyib. Stat. Digər himnlər 2 dəqiqə, 2 dəqiqə yarım olduğu halda Azərbaycanın dövlət himni 4 dəqiqədir. Özü də minor janrında. Bu mərsiyə deyil axı. Həcmi azaltmaq lazımdır. Xahiş edirəm, himnin həcmi azaldılsın, yoruculuqdan xilas olsun. Bədbin notlar götürülsün. Bildiyimiz kimi dahi bəstəkarımız Üzeyir Hacıbəyov Sovet İttifaqının da himnini hazırlayıb. Açığını deyəcəm, o bundan daha cazibədar idi. Bunu əzəmətli bir himnə çevirmək lazımdır. Deputat Fəzail İbrahimli isə kəskin etirazını bildirib. O qeyd edib ki, himnin bir sözünü belə çıxartmaq olmaz. Mövzu ilə bağlı şəhər əhalisi arasında sorğu keçirdik. Himnimizin həcminin azaldılmasına ehtiyac varmı deyə şəhər sakinlərindən soruşduq. Çox əla. Yəni belə əla. Mənim fikrimcə, yəni günün 24 saatının 4 dəqiqəsinin yəni himnə həsr olunması elə böyük bir şey deyil dövlət üçün. Yəni ki, mən belə düşünürəm ki, yəni bunun qısaldılması o qədər də vacib deyil. Yəni ki, Milli Məclis məsələn məişətdə, həyatda, yəni ölkədə ümumiyyətlə həll olunması daha vacib məsələlər varkən, yəni ki, bu elə-belə bir şeydir. Yəni məncə daha vacib məsələlər ətrafında düşünmək daha yaxşı olardı. Xeyr, mənim fikrimcə qısaltmamalılar. Çünki əvvəla hörmətsizlikdir. Çünki Əhməd Cavad vaxtı ikən sözləri yazıb, Üzeyir Əcbəyev də yəni bu sözlərə aid musiqini yazıb. Yəni bu opşi ümumi 4 dəqiqə çəkirsə, onun qısaltmağa ixtiyarları yoxdur. Yəni mənim fikrimcə düzgün deyil. Necə də var, elə də qalmalıdır. Əlbəttə ki, razı deyiləm. Çünki himni yazıblarsa vaxtında musiqisinə sözlərin müəyyən bir vaxtı nəzərdə tutulub, bu da hörmətsizlikdir. Ən azından mahnını yazan müəlliflərə. Ona görə qəti razı deyiləm. Məncə dövlət himninin vaxtı tam normaldır. Yəni qısaldılmağa heç ehtiyacı yoxdur. Qısaldılsa belə məncə düzgün hərəkət olmaz. Çünki yəni biz milli prioritetimizi niyə alçaltmalıyıq, niyə azaltmalıyıq? Məncə bu düzgün bir hərəkət deyil. Vaxtı normal olaraqda qalmalıdır. Hələ əksinə qısaltmaq yerinə uzada da bilərlər. Yəni necə deyim, insan bir patriot olaraq öz dövlət himnini tam səlis şəkildə bilməlidir. Mən buna tam mənfi yanaşıram, çünki bizim dövlət himnimizi yəni qısaldılsa, yəni bu haradasa belə bir alçaltmaq kimi çıxar, yəni mənəviyyəti alçaltmaq kimi də çıxa bilər. Çünki bizim bu dövlət himnimiz bizə aid olan, xas olan məsələn qeribimizdir, bayrağımızdır, himnimizdir. Bunları dəyişdirilməsi, yəni həqiqətən də bizi alçaltmaq kimi olar respublikamızı. Yəni ona görə də mən düşünürəm ki, dövlət himnimizin azaldılması, yəni müddətinin, oxunma müddətinin, yəni heç də düzgün çıxmaz. Valla dəyişilməsə daha yaxşıdır. Çünki himn Hüseyn Cavid'dən, Əhməd Cavad'dan gəlib də onu necə qalıb elə də qalsın, onu dəyişməsinlər. Bizim milli dəyərimizdir, sərvətimizdir. Onu dəyişməsinlər. Bayrağımıza, bir də himnimizə, gerbimizə əl vurmasınlar. Bu fikrə münasibətim çox, məncə yanlış fikirdir. İşləri gücləri qutarıqların, məncə şəhid ailələrinin pulları ilə bağlı fikirləşsələr çox yaxşı olardı. Məncə səhv bir qərardır. Çünki əgər hər bir insan içində ona hörmət bəsləyirsə öz himninə və yaxud da vətəninə hörmət bəsləyirsə bizim himnimizsə o, onu istəyən insan 15 dəqiqədə oxuyar, saatlarla oxuyar, nəinki 4 dəqiqə ərzində. Mən razı deyiləm, çünki xoşa gəlməz bir haldır. Məncə qalsın elə 4 dəqiqə. Az vaxt da elə məncə 4 dəqiqə. Milli Məclisin bugünkü iclası olduqca maraqlı keçib. Azərbaycan Milli Məclisinin bugün keçirilən plenar iclasında deputat Zahid Orucun məhkəmələrə hakim təyinatı layihəsi ilə bağlı çıxışı zamanı mübahisə yaranıb. Zahid Oruc çıxış edərkən deputat Yevda Abramov çox danışırsan replikasını atıb.
Azərbaycan Milli Məclisinin bugün keçirilən plenar iclasında mübahisə yaranıb. Mübahisə deputat Zahid Orucun məhkəmələrə hakim təyinatı layihəsi ilə bağlı çıxışı zamanı baş verib. Zahid Oruc çıxış edərkən deputat Yevda Abramov "Çox danışırsan" replikasını atıb. Zahid Oruc da deputat həmkarına "Yevda müəllim, sizə böyük hörmətim var, amma bu fikirləri deməyə hüququm var. İmkan verin, sözümüzü deyək. İclasa gəlmək istəmirsinizsə gəlməyin" cavabını verib. Spiker Oktay Əsədov isə Zahid Oruca çıxışını davam etdirməyi tövsiyə edib. "Cəmaata dərs keçmə, sözü bir kəlmə dedin, bitdi. Uzatmaq lazım deyil." Bakı Şəhər İcra Hakimiyyəti Qarabağ Komitəsinin noyabrın 24-də keçirilməsi nəzərdə tutulan Qarabağla bağlı mitinginə icazə verməyib. İcra Hakimiyyəti cavab məktubunda qeyd edib ki, Azərbaycanın ərazi bütövlüyünün təmin olunması ilə bağlı Prezident İlham Əliyev ölkə daxilində və beynəlxalq miqyasda ciddi iş aparır. Bakı Şəhər İcra Hakimiyyəti Qarabağ Komitəsinin noyabrın 24-də keçirilməsi nəzərdə tutulan Qarabağla bağlı mitinginə icazə verməyib. İcra Hakimiyyəti cavab məktubunda qeyd edib ki, Azərbaycanın ərazi bütövlüyünün təmin olunması ilə bağlı Prezident İlham Əliyev ölkə daxilində və beynəlxalq miqyasda ciddi iş aparır. Eyni zamanda Qarabağla bağlı danışıqlar şəffaf aparılır. Kütləvi informasiya vasitələri ilə keçirilən bütün tədbirlər təsnifatı ilə işıqlandırılır. Komitənin üzvü Fəna Hüseyn mətbuata açıqlamasına deyib ki, icra hakimiyyətinin cavab məktubu onlar üçün anlaşılmazdır. Stat. İcra hakimiyyətinin mitingi 23 gün qalmış cavab verməsi aydın deyil. Hələ cavabı müzakirə edəcək. Qərar barədə əlavə məlumat veriləcək. Qarabağla bağlı ilk miting sentyabrın 29-da baş tutmuşdu. Mitingdən sonra hakim Yeni Azərbaycan Partiyasını təmsil edən deputatlar, o cümlədən Siyavuş Novruzov aksiyanı kəskin tənqid edərək bildirib ki, təşkilatçılar 1 milyondan artıq məcburi köçkünü terrora məruz qoyub, niyə mitingə gəlmirsiniz, deyirlər. Nikol Paşinyan Azərbaycanın işğal altında olan Dağlıq Qarabağ ərazisinə səfər edib. Ermənistanın baş nazirinin vəzifələrini icra edən Nikol Paşinyan Azərbaycanın işğal altında olan Dağlıq Qarabağ ərazisinə səfər edib. Azərbaycanın işğal altındakı ərazisində Paşinyanı Qarabağ separatçılarının lideri Bako Sakayan qarşılayıb. Səfər barədə daha detaylı məlumat verilməyib, amma istisna edilir ki, Ermənistan parlamentinin buraxılmasında və növbədən kənar seçki tarixi barədə qərar açıqlandıqdan sonra Paşinyanın qəfildən Dağlıq Qarabağa gəlməsi daxili auditoriyaya hesablanıb. Bugünə çatdıracaqlarımız bu qədər. Sabah yenidən görüşmək ümidi ilə sağ olun, salamat qalın.